Xəlilza Ulu Türk. O sahildə, bu sahildə. Gürşad töktü, tufan oldu. Araz daşdı, ümman oldu. Qayaları alqan oldu. O sahildə, bu sahildə. Bir-birindən cida düşdük. Diri gözlü oda düşdük. Biz yadlara neynəmişdik? O sahildə, bu sahildə. Ürək dustaq, vətən məhbəs, hanı Babək, caman şiribəs, həyat bu cür qala bilməz, o sahildə, bu sahildə. Nə həsrət, nə hicran olsun, vahid Azərbaycan olsun, qoy birləşsin, bir can olsun, o sahildə, bu sahildə.